Haber verdiğimiz kimi bugün tanınmış gitara ifaçısı Nofel Süleymanov ehtiyatsızlıktan oğlu tarafından qətlə yetirilib. Big Az'ın əməkdaşı, mərhum musiqiçinin bacısı oğlu idmançı Anar Süleymanovla əlaqə saxlayıb. Anar bildirib ki, Şövqi ehtiyatsızlıktan atasını güllələyib. Hazırda şok vəziyyətdədir. Hazırda hadisə yerindəyəm. Polislər buradadır. Ekspertiza aparırlar. Oğlu şokdadır. Ekspertizanın rəyindən sonra dayım Ağcabədidə dəfn olunacaq. Allah rəhmət eləsin.